Ne var? Silah var, bomba var. Bizi takip eden göre kimsin şu an? Takip eden. Polis nümayəndəsi onu qoymur ki, buracaq. Ay, şəbbəs, niyə məzələ sənəm başqama verirsin ki? Siz ki, saxta çarlıq olmayıb, şəffaf çəkir. Niyə başqama verirsin? Çal gəl, gəl. Bıraqın! Bıraqın! Sayılı səbai seçki dairəsinin nəticələrinin ləğv olunması ilə bağlı Mərkəzi Seçki Komissiyasına müraciət ünvanlamışıq. Biz gözləyirik, hal-hazırda gözləyirik. Gəlsinlər, aşağıda bizi dinləsinlər, şikayətimizə cavab versinlər və bizi qaldırsınlar komissiyanın iclasına. Heç kim gəlməməlidir, yəni gəlməyəcək müxalifətin heç bir qüvvəsi yoxdur. Niyə yolları bağlayırlar, niyə metronu qapadırlar, niyə bu boyda yol özdə ən işlək yollardan biri də şəhərdə bu bağlanıb. Təkcə bizim hüquqlarımız yox, həm də vətəndaşların hüququ pozulub. Seçki haqqımdır, seçki haqqımdır. Vətəndaşı əl qaldırma. Yalasın, yalasın. Bağla. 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 Burada olan her gün sağlıklı. Ben siz de bilirsiniz. O şahsi, siz de bilirsiniz. Saat 3'ten 5'e kadar biz her gün gelip burada... Ben size demişken gelmiyor. Siz bak orada yolun kırağında durup birbirinizle söhbet edip birbirinize müsaade verebilirsiniz. Biz istedik. Hiç kimdesin? Biz istedik. Ben 3000 insanı burada temsil edeceğim. Ve Məzahir Pənahov kimilere göstermeliyim ki, benim hakkımı, benim seçicilerimin hakkını yiyebilmezler bu binada. Bu binada yiyebilmezler. Mən Məzahir Pənahov yəqin ki baxacaq videolara. Yəqin ki ifadə elədiyi kimi sosial şəbəkələri də izləyir. Və mən ona ünvanlı olaraq birbaşa bildirirəm. Məzahir Pənahov bültenlər kağız parçası deyil. Bunlar səslərdir. Qışqıran səslərdir. Bağıran səslərdir. Jalə Bayramovanın haykırtısıdır bu bültenlər. Eşitmək zorundasan sən bu səsləri. Sən 76-cı dairəni və digər 120 dairəni ignor edə bilməzsən. Sən eşitməlisən bunu.
Ve mən sən eşidənə qədər burada dayanacağam. Hər gün saat 3-də burada olacağam.